Qacmaz rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində gizli şəkildə fəaliyyət göstərən özəl tədris mərkəzini aşkarlıblar. Rayon sakini Elmar Səfiyevin icarə əsasında işlətdiyi tədris mərkəzinin fəaliyyəti polis əməkdaşları tərəfindən dayandırılıb. Mərkəzdəki yeni yetmələr ailələrinə təhfil verilərək valideynlərinə övladlarına qarşı məsuliyyətli olmaq, sanitar karantin rejiminin tələblərinin yerinə yetirilməsi barədə xəbərdarlıq edilib. Elmar Səfiyev və mərkəzin digər əməkdaşlarının hər biri barədə inzibati xətalar məzəlləsinə uyğun olaraq 200 manat məbləğində cərimə edilib. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir.